Jurnalist İsmail İslamoğlu Hacı Qabul rayon yol patrol xidmətinin əməkdaşlarının qanunsuz əməllərini ifşa edib. Kanal 13 xəbər verir ki, jurnalist bu barədə öz Facebook hesabında Hacı Qabul yol patrol xidmətinin 99YP629 nömrəli avtomobilinin qanunla qadağan edilmiş mövqeydə dayanaraq sürücüləri radara salması haqqında video fakt paylaşıb. Qanunda deyilir ki, patrol avtomobili və yol polis xidməti inspektoru yol hərəkəti iştirakçıları üçün kifayət edəcək məsafədən görünən olmalıdır. Xidmət avtomobillərinin görüntüsünü məhdudlaşdıran hər hansı bir maniyələrin arxasında, o cümlədən yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanunu ilə dayanma, durma və parklanmanın qadağan edildiyi yerlərdə yerləşdirilməsi qadağandır. Həmin video görüntünü sizlərə təqdim edirik. Bir məqamı çatdırmaq istəyirəm. Deməli, təzə bir adət hal alıb. Hacı Qabul qayları Şirvanla Hacı Qabulun yəni ortaq bir nöqtəsi var. Şirvanın girəcəyi həm də çıxışı, yəni Hacı Qabul tərəfdən gələndə Şirvana giriş, Şirvan tərəfdən gedəndə Hacı Qabula giriş sayılan bir giriş nöqtəsi var. Yəni bax burada dayanırlar. Gördünüz? Oradan gələndə isə görmək olmur. Elə buradan da gələndə ağacların arxası deyə görmək olmur. Yol haqqında 4.3-cü bənddə göstərilir ki, yol inspektoru, yol polis patrol maşını gözlə görünən məsafədə olmalıdır sürücü üçün. Bunlar isə gizlənirlər, radarlarını qoşurlar və bilmədən ora düşürsən.